Özünüzü təqdim edin. Mən Məmiş Oğuzalı Arifoğlu. Mən Qazaxıstanda yaşayacağım. Mən keçən sənə çıxış yerləri çıxışından sonra hələ cavab olmadı. Bir dənə Fantiz buradan məktub gəldi ki, yenə gedin məhkəməyə. Ona görə də biz bacı qardaş gəldi ki, Kamran müəllimin qəbuluna girək. Azərbaycan vətəndaşı, iki türk vətəndaşı aldadıb. Bizim pulumuzu alıblar. Bir süre biz pulumuzu qaytaramırıq. Bizi məhkəmələrə göndərirlər. Bu da onların, bu da şəkilləri. Bu mənim bölümdədir. Bu Ərcandır, Günab. Bu Fəhra Qızılarmaqdır. Fəhrat Qızılarmaq. Bu da biri də budur. Biri də Nazim Məmmədov. Bu da qara kəsim şalvarda. Keçən səfər siz sual verdiniz ki, siz kimlərə kömək edirsiniz? Mən dedim ki, mən Qazaxıstanda nə qədər bizim azərbaycanlılara kömək eləmişəm. Bizim diasporda. Mən sizə nə qədər məbləğə pul atıldılar deyin. Bizə 450 min pul aldırdılar. Onun 51 minini qaytarıblar, 400 min qalıbdır. Ona görə gəldi Kamran müəllimin qəbuluna girək. Heç olmasa olan şeylərimizi danışaq, Kamran müəllim bizi qəbul eləsin. Bilirik, karantindir. İndi mənim də ailəm orada, mən burada. Daha önce mən bilmirəm, nə çıxış tapım. Bir ildir buradayım, bir ildir bizim məsələyə heç kim baxmır. Yəni, Ləyər müəllimin qəbulunda da olduq. Zakir Qaralovun qəbuluna bir ildə düşənmədik. İndi də biz Kamran müəllimi bütün millət yaxşı danışır. Ona görə istəyirdik, bir Kamran müəllimin qəbuluna girək. Biz nə var, onu Kamran müəllimə deyək. Heç olmasa, Kamran müəllim bizə kömək eləsin. Biz inanırıq ki, bizim prezidentimiz də bizim köməyimizdə duracaq. Kamran müəllim də. Nə dedilər sizə indi prokurorluqda? Prokurorluqdan hələ qəbul eləmirlər. İndi gəlmiş qəbula bilməyəm, indi qəbul günüdür, günüdür. Ona görə də istəyərdik ki, Kamran müəllimin qəbuluna girək. Hələ ki, məsələ. Hələ ki, yox. Hələ ki, yox. Vətəndaşlamış. Biz deyirdik, Kamran müəllimin qəbuluna girək. Şəhid ailəsi, bizi aldadıblar 450 min pul. İndiyana kimi bir ildir buradayıq, bir ildə Zakir Qaralovun bürosuna düşənmədik. Biz Vilayət müəllimin qəbulunda da olmuşuq. Vilayət müəllim bizi çox yaxşı qarşıladı. Özü zəng elədi, Rüstəm müəllimin qəbuluna da gəldik. Rüstəm müəllim də çox yaxşı qarşıladı. Bizi məhkəməyə göndərirlər. Mən özüm Qazaxıstan vətəndaşıyam. Bir il burada, ailə orada, mən burada. Qarantin nə vaxta kimi gedəcək? Mən nətər eləyim ki, mən heç olmasa biz bacı qardaş öz haqqımızı tələb edək. Biz deyirik, biz Kamran müəllimin qəbuluna girək. Bilirik ki, Kamran müəllim çox yaxşı da, çox xeyirxah adamdır, hamı tərifləyir. Biz də istəyərdik o qəbula. Biz qəbula salırıq. Bu qayıtmalıdır. Yəni bu hissəsini biz bilmirik, elə bilsə qəbula. Dövlətimizdə razıyıq, millətimizdə. Vilayət müəllim qəbulunda olmuşuq, çox gözəl şəhid ailəsi kimi bizi qarşılayıb, qəbul eləyib. Amma qarşı tərəfin arxasında kimlər varsa... Emin Ağalarov da komersiya direktor işləyir. Adı nədir o, həmin komersiya direktor işləyənin adı nədir? Nazım Məmmədovdur. Gəlin. Boşqar Təhməzliyinin yeznəsidir. Qida. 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 Qida.